Evet, ondan sonra. Siz bugün azlıq aksiyası keçirməyi elan etdiniz, yəni penitensiar xidmətin qarşısında. Düzdür, orada şəraitsizlik idi, indi evdə davam edir burada. Səbəb nə idi? Yəni bunu hansı zərurətdən bu addım atmağa məcbur oldunuz? Səbəb 38 gündür qardaşım acdır, əziyyət çəkir. Nəsə vaxt duman dayandırırdıq, burada keçməyə imkan verir. Yine geçim kararı verir, bizi bırakmam da içeri görüşmeye. Mesela deyip ki, çok kere bilirsin canım. Ben bu günlük kurajda elan edilirim. Hekim manasında kabul edemeyeceğim. Ben de çaresizlikten bu yol seçsiz oldum. İki yaşıydım tek olarak, sağ olsun, cansıları da geldi, maddesi de bu kadar. Yani çaresiz kalıp geçmişim, yolu seçmişim. Bey, buyur. Öncelikle onu diyebilirim ki, Salih Bey'in kardeşinin, tohumlarının azlı aksiyasına başlaması bizim için, içtimai siyasi fəallar için bir utancıdır. Yani, çünkü biz imkan vermemeliydik ki, onlar eləsinler. Çünkü Salih Bey ailəsinə göre, ailəsinin maraqlarına göre həbs olunmayıb. Salih Bey Azərbaycanın maraqlarına göre həbs olunub. Azərbaycan demokratiyasının maraqlarına göre həbs olunub və Salih Bey'i müdafiye etmek onun ailəsindən qabaq bizim borcumuzuydu ve bu azlı aksiyasında birinci biz başlamalıydık. Bununla bağlı bir neçə dəfə çağırışlar oldu. Bel alındı ki, bugün başladık ama bütün hallarda mən o tərəfdarıyam ki, azlığa başlayan fəalları eyni zamanda Azərbaycan demokratik istimaiyyəti hökumətə açıq ve bir mənalı mesaj götürməliyik. O mesaj nədən ibarətdir? O mesaj ondan ibarətdir ki, bizim için ölüm qırmızı xətdir. Ola bilər hakimiyyət güclüdür, ola bilər hakimiyyət hər şeyə ölkədə nəzarət edə bilir, ola bilər hakimiyyətin imkanları çox genişdir, amma biz də bizlərdən birini öldürməyə qərar verdiklərində bütün gücümüzlə dirənəcəyik və biz bura onun mesajını verməyə gəlmişik və Salih bəyi də ölümə tərk etmək fikrimiz yoxdur. Yekun olaraq da onu deyə bilərəm ki, bəzi adamlar, bəzi qruplar başladılar ki, ay, hökuməti qəzəbləndirəcək birinci etiraz aksiyası, sonra azlı aksiyaları. Bu tip düşüncə, bu tip təfəkkür kökündən yanlışdır və bu hakimiyyət ümumiyyətlə hər hansı bir şeydə humanizm göstərməsi heç vaxt və heç vaxt da humanizm göstərməyib. Hakimiyyət yalnız məcbur qaldıqda, hakimiyyət yalnız artıq geriyə dönüşü olmayan proses başladığını gördükdə geriyə addım atır və mən düşünürəm ki, bizim bu azlı aksiyamıza daha çox fəallar qoşulmalıdırlar və daha çox ictimai siyasi xadimlər gəlməlidirlər azlı aksiyasına ki, biz həm ölkə daxilində, həm ölkə xaricində mesajımızı açıq şəkildə göstərək. Bu qədər. Mən üçün onu deyə bilirəm ki, bilirsiniz ki, demokratik cəmiyyətlərdə azlıq aksiyası ən son variant olaraq göstərilir. Yəni, hal-hazırda ictimai siyasi fəalların və yaxud da Salih bəyin qohumlarının azlıq aksiyası keçirilməsi artıq çıxılmaz vəziyyətdə olduğumuzu və son dönəmdə olduğumuzu göstərir. Bu bizim son variantımızdır və biz ictimai siyasi fəal olaraq bildirmək ki, biz Salih bəyin ölümünə göz yumayacağıq və sonuna qədər mübarizə getdiyi yerə qədər Salih bəyə qatılacağına qədər biz bu mübarizəmizi daha mərtəcəyik. Azlıq aksiyası effekt verməsə daha fərqli nələr edə biləcəyik, sələr birini edəcəyik və biz bizdən olan birinin ölümünə gözləməyəcəyik. Bu qədər. Biz dünənlərin Asif bir dərsə təyətini üzvü Asif bəylə və bir neçə dostların artıq qərar almışdıq ki, azlığa başlayırıq. Həmən vaxtda Salih bəy hələ qurazlığa keçməmişdi. Biz dünənlə qərar vermişdik və mən bu haqda da yazdım ki, yer tapan kimi başlayırıq. Bir şeylə müraciətlədik. İlkin bəy və İlman bəy də bizə səsimizə səs verirlər ki, bizə sizə qoşulduq.
Dünəndən biz yer axtarışındayıq. Bu günlərin bir iki yer vardı, ora baxırdım elə. Dadi bəydən zəhv gəldi ki, Salih bəyən qardaşı olan. Bəs bir yer var, ora təklif edir, siz orada keçirə bilərsiniz aritanızı. Sonra Təzəxan bəyə zəng elədi ki, artıq qardaşı və iki bacısı müəssisənin qabağında, Salih bəyən olduğu Cəsəhmət müəssisəsinin qabağında deməli, acığa başladılar və özü həm də quracılığa. Sonradan biz bizə bir yerdə azlıq keçirməyə təklif olundu və biz israrla onun bacılarını buradan uzaqlaşdırdıq ki, xahişimizi nəzərə aldırırlar, sağ olsunlar və hələli onlar ehtiyac çoxdur, onlar saxlasınlar acılarını. Qardaşı Talib bəylərinə xahiş edildi, o da quracılığı yox, bizlə bərabər, yəni su içməklə sunan azlıq keçirməyə təklif edildi. Yəni o da inşallah ki, bizə işləyəcək, quracılıq yox, bizlə eyni yerdə bir nəfərin quracılıq keçirməyə düz gəlmədiyi üçün yəqin ki, Talib bəy bizə işləyib, bizlə bərabər azlıq keçirəcək. Biz də bu müzadiləmizi Salih bəyin azad olunma qədər, axıra qədər gedəcək, yəni saxlamaq yoxdur. Nə qədər ki, Salih bəy içəridədir, Salih bəy azad olmayıb, biz bunu dedikləri kimi, dostlarım dedikləri kimi axıra qədər davam etdirəcək. Bu da effekt verməkdə artıq başqa yollar qədər atacaq. Yəqin ki, indən sonra, əgər azıqdan sonra biz şəhərin müxtəlif yerlərində təşkil olsa aksiyalar keçirəcək, Salih bəy azadlıq deməli şüarıyla. Özünü təqdim edirsiniz, zəhmət olmasa? Mən axıcı bir rəyəsət edin üçün, mən bir rəyəm. Salih bəy 38 gün aclıqdan sonra bugün ölüm aclığına keçirib. Sudan, Ermandan da imtina eləyib. Salih bəy kimi şəxsiyyətin göz görə-görə ölməyini biz göz yumumlar. Salih bəy dövlət səviyyəsində rəsmən öldürülür. Hər bir Azərbaycan vətəndaşı, vətənin sevən insan Salih bəyə dəstək olmalıdır. Salih bəy hər yoldan keçən insan olmayıb. İnsan Qarabağ qazısıdır, başkəndin fatihidir. Hətta hökumət nümayəndələri də etiraf edir ki, Salih bəy icra kimi işləyən vaxtında bir qara köpək heç kimdən rüşvət almayıb. Ömrün Azərbaycanın demokratiyası uğrunda və milli hökumətin qurulması uğrunda fəda edir insan. Salih bəyə azadlığa buraxılma qədər diləniş göstərəcək. Bizim azadlıq aksiyamız Salih bəyin azadlığa çıxmağı üçün bir dəstəkdir. Bizim azadlıq aksiyası keçirdiyimizsə deməli içimizdə bir ümid var. İnşallah o ümid Salih bəyin azadlığa çıxmağı ilə nəticələnər. Hara qədər gedə biləcəyik, dirəniş göstərə biləcəyik, göstərəcəyik Salih bəyə. Təəssüf ki, bu məqama gəlib çıxmalı deyildi, biz məcbur qoşulmamışıq, könüldən qoşulmuşuq, sonra qədər də Salih bəyə arxasında yox, sonra qədər də gedəcək. Nə lazımdır, öhdəmizə bir şey lazımdır. Nəzərdə çatdırım ki, deməli, bu azıq axıqda bizə çox təhlilər gəlir. İnsanlar var ki, hələ də yazılar mənə, messengerdə, WhatsApp-da yazılar, qoşulmaq istəyirlər, gəlirlər, yolda olanlar da var, gəlir. İnsanlar gəlir, yoldadır. Çoxunu mən də rəva bilmirəm, xəstəyir olan, məsələn, Nizami bizim qəhrəmanlı var. Beynərdan şöbəsinin üzvü, hansı ki, keçən dəfə aksiyada, biri DK aksiyasında da başına xəsarət alan aksiyada adamda yerə yıxıb başına xəsarət alan. Həmən adam yolda, o da bir gəlinə, mən orada keçirəm adreslədir. Mən onun səhərində problemlər var, ona nə qədər israr edərim ki, lazımdır, öyrək, yenə də o gəlmək istəyir. Bir neçə nəfər dostlar indi gəlirlər, yoldadırlar və Asif Rüsüldü bu günlər bizlə bərabər gəlməyədi. Onun başında müəyyən ağırlardı, mən israr edərim ki, bu günlərin yola bir müəyyən tədbir deyil, bəzi o tədbirlərdə olduğu üçün həm yorğun idi, həm də onun başında ağrı əmələ gəlmişdi. Səhərdən ayaq üstü olduğu üçün. İndi onu göndərdiyiniz bir günlük sabahdan Asif Rüsüldə bizə qoşulacaq və bir neçə nəfər başqa dostlarımızla. Salih Rüsüldən bir azadlıq tələb edildi. Mən bu aclığı elan eləmişdim. Ona görə eləməmişdim ki, aclığın formasını sevi-sevi qəbul edirəm. Mən Salihin vaxtının az qaldığını yaxşı bilirəm. Çünki mən ki, onunla görüşürdüm. Bir həftə bundan qabaqlarım hansı vəziyyətdə görmüşəm. Bu aclığına görə demişdim ki, elə olsun ki, mən də ondan var, bu dünyadan gözüm gedir. Mən bilirəm ki, o ölüm yaradadır. Zamanı çox azdır. Bilin, cənslərin israrı başa düşürəm. 3 gün gözləyərik, 5 gün. Əgər Salihə bir şey olacaqsa, onu hamı eşitsin, hamı bilsin. Mən bu aclığı dayandırmayacağım. Mən də o azı ilə yaşamağı heç vaxt istəmərəm.
bu aclığı dayandırmayacağım, axıra kimi gedəcəm. Onu demək istəyirdim. Əziz izləyicilər, hal-hazırda aclığı davam elətdirir Salih Rüstəminin qardaşı Talih Rüstəmov, İctimai fəal İkin Rüstəmzadə, İctimai fəal Elman Quliyev, AXCP Rəyasət Heyətinin üzvü Məmməd İbrahim, AXCP üzvü Ceyhun Novruzov və AXCP üzvü Seymur Əhmədzadə. Hal-hazırda 6 nəfər yəni, təyin olunmuş məkanda aclığı davam etdirir. Yəni, aclıq elan olunanda 2 nəfər xanım Talih Rüstəmzadənin, Salih Rüstəmlinin bacısı Yeganə Rüstəmova və xalası qızı Firəngiz xanım da aclıq elan etdiklərini demişdi. Amma gənclərin, xüsusən aclıq aksiyasına qoşulanların təkidindən sonra onlar şərait yoxdur. Düzdür, onlar deyil, onsuz da biz heç nə yeməyəcəyik, heç su içməyəcəyik. Amma aksiyada yalnız bu 6 şəxs və səhərdən isə Asif Yusuflu olacaq. Məmməd bəyin dediyi kimi, yəni yer şəraiti də azdır. Yəni burada çox adamın bir yerdə olmağı müvafiq olmaz. İndi kimsə müəyyən dövrdən sonra aclığı dayandıracaqsa, onda həmin adamlar növbəyə durub qoşula bilərlər.